5 qızın həyəcan dolu yarışı davam edir. Sənin bazarlığın ümumiyyətlə sayılmır. Heç onu ölçüb biçməyə ehtiyac yoxdur. Yaşanan mübahisəli məqamlar. Bir mənə öz işıqə qarış, mənə bildirmə. Necə bildirmə? Mən rəy bildirməliyəm, öz fikrimdir. Mətanətin dürdanəyə sərt cavabı. Bizə belə yarışmaçı lazım deyil. Bugün saat 15:15-də 5 gəlində. Baş sponsor Patron Dumları.